Mikrodalğalı sobalar səhhətimizə zərərlidirmi? Məişətdə istifadə olunan bu avadanlığın ekologiyaya təsirləri ortaya çıxıb, hətta qlobal istiləşməyə səbəb olduğu deyilir. Bu nə qədər realdır? Sizinlə birlikdə müzakirə edəcəyik. Tələbələrin kirayə dərdi, ev sahibi ilə müqavilə bağlamamaq hansı problemlərə yol aça bilər? Kommunal xərcləri kirayənişin yoxsa ev sahibi ödəməlidir? İstifadə etdiyimiz megabaytlara görə mobil operatorlar niyə hesabat vermir? Abunəçi operatorlardan bu barədə hesabat tələb edə bilərmi? İnternet paketinin itkiyə getməməsi üçün nə etmək lazımdır? Sabah, səhər saat 7:45-də yeni günə doğru xəbərlərlə başlayırıq. Verilişin baş sponsoru İtalyan məişət texnikası Bompani. Verilişin sponsoru Argan Vita şampunlarıdır. Günə doğrunun təşkilatı dəstəkçiləri Profi Resurs Peşə Tədrisi Mərkəzi və Bizim Ev Mebel Şəhəridir.